xeyrə qalanına küçədə də kəndindən görürsən bu səhvini vətən müharibəsində. Şamilin qardaşı. Şamil. Şəhidimizin qardaşı. Sentyabrda düşmən təxribatı nəticəsində şəhidimiz Əlvidan məhəlləsini Leyla Qarayını kəbirli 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 böyük bir izdihamın buradan Leyla Qarayını kəbirli kəbirli şəhidimizdən vidan məhəlləsini keçirilir. Bir qardaşı 44 günü vətən müharibəsi şəhididir. Şimdi 19 sentyabrda düşmən təxribatı nəticəsində şəhidimiz söhbət zirvəsində canmışdır. Hal-hazırda şəhidimizdən Canım başı düz tut. Qəddi əymə, qurban olum sağa. Sənin atan heç vaxt əlməyib. Siz də eləsən. Qardaşı bu günləri şəhid olub. 4 günü qətən müharibəsinin